Salam gözəl insanlar, dəyərli dostlar, hər birinizi salamlayıram, gününüz xoş, ömrünüz faydalı keçsin. Bilirsiniz, gündəmdəki məsələlərlə bağlı bəzi fikir müzakirələri aparılır. Bu da faktiki olaraq bu günləri Qafqaz Müsəlmanları İdarəsinin əlində cəmləşən bəzi qaydaların, bəzi məsələlərin əlindən alınaraq dini qurumlarla iş üzrə dövlət komitəsinə verilməsi ilə bağlı olan bir məsələdir. Niyə bu məsələ gündəmə gəldi? Bu məsələ ilə bağlı bir əsası varmı? Keçmişdə belə bir məsələ olubmu? Bəli. Məsələn, mən sizə bir məsələni qeyd edeyim. Təsəvvür edin, vaxtı ilə Heydər Əliyevin vaxtında Qafqaz Müsəlmanları İdarəsi rəhbərliyi, yəni Allah Şükür Paşazadənin vaxtında baş verən hadisələrlə bağlı məşhur Məhəmməd Ərsoy adlı jurnalistin Allah Şükür Paşazadə ilə bağlı elədiyi karikatura və yaxud da anekdot məsələsi gündəm yaratmışdı. Həmin vaxtı Dağıstanda güya olan bəzi, indi Azərbaycanda oturan həmin o dindarlar, müxtəlif hacılar həmin şəxs haqqında ölüm hökmü vermişdilər və o dövrdə Heydər Əliyev də bu məsələ ilə bağlı çıxış etmək məcburiyyətində qalmışdı və yaxud da bu məsələyə aydınlıq gətirmişdi. Allah Şükür Paşazadəni orada dəstəkləmişdi. Lakin məsələnin üzərindən xeyli vaxt keçdi. Keçəndən sonra təsəvvür edin, Qafqaz Müsəlmanları İdarəsi sədrinin özünün yanında işləyən və sədrin özünün xəbəri olmadan bir qurum təsis edildi. Dini qurumlarda iş üzrə dövlət komitəsi və həmin komitəyə həmin o qurumda çalışan Profesor Rafiq Əliyev təyin edildi. Və uzun illərdə o proseslərdən xəbəriniz var. Mən də həmin dövrdə dövlət komitəsində daha sonraları təbii ki çalışmışdım. Ona görə də bu məsələlərdən hansı formada olduğundan xəbərim var idi. Bilirsiniz ki, həmin dövrdə də Qafqaz Müsəlmanları İdarəsi həm nizamnamələrində müəyyən dəyişikliklər edilmək məsələsi gündəmə gətirildi. Daha sonra həmin o qurumun faktiki olaraq digər dini icmalar kimi qeydiyyata alınması məsələsi gündəmə gətirildi. Lakin Rafiq Əliyevin işdən azad edilməsindən sonra, daha doğrusu sərəncama göndərilməsindən sonra komitə sədri təyin edilən, bilmirəm hazırda Qırğızstanda səfir olaraq çalışır ya yox, Hidayət Orucov prezidentin müşavirliyindən gətirildi, komitə sədri təyin edildi və həmin dövrdə də Allah Şükür Paşazadə ilə bağlı məsələnin daha da fərqli bir məcraya gətirilməsi üçün bütün indiyə qədər qeydiyyata alınmış dini icmaların qeydiyyatı ləğv edildi. Bundan sonra həmin qurum, yəni Allah Şükür Paşazadənin rəhbərliyi elədiyi qurum birinci dini icma kimi qeydiyyata alındı və mərkəz olaraq qeydiyyata alındı. Ondan sonraki prosesləri artıq çoxunuzun xəbəri var. Lakin uzun illər, yəni 30 ildən ərzində ermənilərin işğalı altında qalan torpaqlarımız işğaldan azad ediləndən sonra həmin o qurumun rəhbəri, yəni Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah Şükür Paşazadə İran səfirinin qarşısında və İranın dini liderinin nümayəndəsi Ocaq Necatın qarşısında həmin o torpaqların işğaldan azad edilməsini İranın dini lideri Xamneyinin fətvası ilə əlaqələndirildi. Və buranın İslam torpağı olması ilə bağlı verilən fətvanı gündəmə gətirdi. Və ondan sonra təbii ki, bu məsələ ilə bağlı dəfələrlə ölkə başçısının yanında görüşlər oldu, qəbullar keçirildi. Həmin o qurumların heç birində, həmin o tədbirlərin heç birində Paşazadəni görə bilmədi. Və bunun nəticəsində daha sonra müxtəlif yollar taparaq, yəni bir nəticəsi varmı, yoxmu, bilmirəm, məqsəd nə idi, onu da özləri daha yaxşı bilir. Vatikanda görüşlər təşkil edildi, Vatikana gedildi, gələndən sonra da orada da müəyyən, yenə də Qarabağ məsələsinin gündəmə gətirilməsi ilə bağlı məqamlar qeyd edilməsinə baxmayaraq, amma yenə də həmin o qurum və rəhbərliyi bu məsələni düzəldə bilmir. Və bu günlərim Azərbaycanda faktiki olaraq həmin qurumun əlindən bir neçə məsələlər alınır. Və yəqin ki, o qurum artıq
istifadə müddəti bitmiş qurumlardan biri halına gəlir. Onun necə həyata keçiriləcəyi, hansı formada qalacağı da və bu uzun illərdə müzakirə olunan məsələlərdir. Qeyri-rəsmi şəkildə bunlar görüşlər, fikirlər alınır. Bu məsələlərlə bağlı müxtəlif gündəmlə bağlı bəzi məqamlar hər tərəfdə müəyyən formada qeyd olunur. Bu qeyd olunan məsələlərdən biri də faktik olaraq bu günlərim nəzirlərlə bağlı məsələ idi. Nəzirlərin məsələn onlayn olaraq həyata keçirilməsi. Bəli, bu həqiqətən dövlətin də özünün strateji məsələlərindən biridir. Çünki din xadimlərinə və yaxud da dinlə bağlı müəyyən məsələlərdə hər hansısa bir ölkəyə daxil olan vəsait və yaxud da din xadimlərinin maliyyələşməsi bunlar vacib məsələdir. Yaxud da bu günlərim həqiqətən yığılan pullar hara gedir? İndiyə qədər bir hesabatı verilibmi? İndiyə qədər yığılan nəzirlərlə bağlı hər hansısa bir yerdə bir raport görmüsünüzmü? İllik olsun, aylıq olsun, həftəlik olsun, heç bunlar da qoyuram bir kənara, kvartalda olsun, nə vaxtsa bir açıqlama verildiyinin şahidi olmuşsunuzmu? Bu qədər pul yığıldı, bu qədər bura xərcləndi, bu qədər nə bilim daxili məsələlərlə bağlı istifadə edildi. Xeyr, baxın, dini yerlərin ziyarəti, həd ziyarəti, umrə ziyarəti, sonra nə bilim bu müəyyən deyək ki, hansısa ağanın ziyarəti, sonra nə bilim hansısa pirin yığılan pulları, hansısa imamzadəyə verilən vəsaitlər, bunlarla bağlı heç bir zaman görə bilməzsiniz. Niyə? Çünki bunlar şəffaf deyillər. Bunlar dini din biznesi alına gətirən din biznesmenləridir. Yəni, ianələr vergilərdən azaddır. Heç bir zaman nə qədər vergi verdiklərini görə bilməzsiniz. Və özləri hardan maliyyələşir, şəffaf deyil. Niyə? Çünki bu günlərim həqiqətən görürsünüz ki, orta hallı bir Azərbaycan vətəndaşından daha yaxşı yaşayırlar. Bəzi şəxslərdən daha mükəmməl deyək ki, məsələləri istifadə edirlər, nəqliyyatdan istifadə edirlər. Yəni, zəngin insanlardan az qala demək olar ki, heç bir şəkildə fərqlənmirlər. Zirehli maşında gəzirlər bəziləri. Yəni, bunlar hardandır? Qaynağı hardandır? Mənbəyi hardandır? Niyə demirlər? Niyə göstərmirlər? Niyə bildirmirlər? Ya ona görə təbii ki, onlayn nəzir məsələsi çox gözəl bir məsələdir, alqışlansı bir məsələdir, dünyanın hər bir yerində olan bir məsələdir. Azərbaycanın özündə də artıq uzun müddətdir, demək olar ki, illərdir artıq. Onlayn ödəniş sistemi bərpa olunub, hər yerdə artıq kartlarla insanlar ödənişlərini həyata keçirə bilirlər. Və bu da təbii ki, mənim nə aldığımı, nə etdiyimi bilinən məsələdir. Bilinsin, gizli bir şey deyil ki bu. Yaxud da bilirsiniz ki, ondan əvvəldə Schengen vizası alanda, Amerika vizası alanda və s. bizim həmin o banka hesabatından çıxarışımızı istəyirdilər və biz də bunu məmnuniyyətlə veririk. Yəni, ona görə burada qapalı olan bir məsələ yoxdur ki. Amma bu insanlar bununla bağlı sabahlarım onlayn ödəniş edildiyi zaman nəzirlərinin, niyazlarını həmin o məscidin və yaxud da həmin o qurumun hesabına köçürüldüyü zaman o qurumda onu yenə də onlayn şəkildə həyata keçirdiyi təqdirdə, nəqləşdirmədən həyata keçirdiyi təqdirdə bunların hamısı bilinəcək, şəffaf olacaq, bunun hesabatı da veriləcək. Yəni onlardan tələb olunsa da, olunmasa da, onlar istəsə də, istəməsə də bunlar artıq sistemdə mövcud olacaq. Ona görə də bu məsələyə bu tərəfdən, bu prizmadan yanaşmaq lazımdır, təqdirə layiq qaldı. Dünyanın başqa yerlərində yoxdur mu? Əlbəttə var. Mən şəxsən özüm dünya müxtəlif yerlərində görmüşəm, Birləşmiş Ərəb Əmirliklərində də bunu şahid ola bilərsiniz. Son dövrlərdə Qazaxıstanda baş verən hadisələri bilirik. Ona görə də mən oradan da bir misal verim. Təsəvvür edin, oranın ən böyük məscidlərinə getdiyiniz zaman zəkatmatik deyilən anlayışların orada şahid olursunuz. Sədəqə olaraq ora atıldığının şahid olursunuz. Kartdan ödəniş olduğunun şahid olursunuz. Və yaxud da qonşu Türkiyədə, qardaş Türkiyəmizdə gedib məscidlərə yardım elədiyiniz zaman həmin o məscidin özünün dərnəyi olur. Onlar sizə mədaxil qəbzi verirlər, rəsmi blank verirlər ödənişə uyğun olaraq. Sonra da həmin o mədaxil qəbzindən əldə edilən həmin o vəsait hara xərclənməsi ilə bağlı onlar özləri mənsub olduqları vakıflar başqanlığına hesabat verirlər, raport verirlər. Yəni bunların hamısı mütləq gündəmə alınır, diqqət edilir. Digəri yenə də başqa məsələn ölkələrdə, ümid edirəm ki, bu Amerikadan indi deyəcəyim məsələ bizdə də gündəmə gəlir. Məsələn, Amerikada bu günlərim hər hansısa bir şəxs, yəni biznesmen, iş adamı öz qazancından dini icmalara, yaxud da qeyri hökumət təşkilatlarına vəsait ardığı zaman, yardım elədiyi zaman bunun vergisindən düşür.
Yəni ümid edirəm Azərbaycanda da sabahlarım həqiqətən hər hansısa bir dini icmaların düzgün mənada maarifləndirmə işi aparması ilə bağlı belə bir fəaliyyətlər ola bilər və yaxud da qeyri-hökumət təşkilatların institutlaşaraq həqiqətən dövlətin təkmilləşməsinə, inkişafına dəstək verə biləcək məsələlərin gündəmə gəlməsi, alqışlanan biləcək bir hal ola bilər. Bu çox mükəmməl bir məsələdir və buna görə tərifə layiq aldı və bunu alqışlamaq lazımdır ancaq. Məsələnin digər tərəfini deyim, orada qeyd edilən məsələlərdən, yenə gündəmə gələn məsələlərdən digəri də axundların, imamların yenə də həmin o qurumun əlindən alınaraq yenə də dini qurumlarla iş üzrə dövlət komitəsinə verilməsi. Bu əslində bilirsiniz mənə nəyi xatırladır? Burada iki variant var. Bu biraz birinci deyəcəyim məsələ uzaq bir variantdır. Çünki bu günlərin Böyük Britaniyada anglikanizm deyilən bir anlayış var. Anglikanizm də bilirsiniz ki, katolikliklə protestanlığın ortasında olan bir dini quruluşdur və rəhbər olaraq da kraliça qəbul edilir. Yəni ola bilsin ki, belə bir format ola bilər, amma ən gözəl formatı bu günlərin qonşu, qardaş Türkiyəmizdə olan Diyanet İşləri Başqanlığıdır. Protokolda da yeri var.